Bu dəfəki səfərimiz Azərbaycanın işğaldan azad edilmiş Zəngilan və Qubadlı rayonlarına oldu. Xarici rəssamlarla birlikdə Zəngilan və Qubadlıya səfər etdik. Şuşada keçiriləcək Xarı Bülbül Musiqi Festivalı çərçivəsində Heydər Əliyev Fondu tərəfindən Beynəlxalq İncəsənət Festivalının təşkil əsasında həmin rəssamlar işğaldan azad olunan ərazilərdə Xarı Bülbül maketlərini təqdim etdilər. İlk dəfə keçiriləcək Xarı Bülbül Beynəlxalq İncəsənət Festivalında 13 ölkəni təmsil edən 32 rəssam vətən müharibəsində əldə olunan zəfərimizdən ruhlanaraq unikal əsərlər ərsəyə gətiriblər. Rəssamlar Ermənistanın işğalından azad olunan ərazilərimizdə gördüklərini, yaşadıkları hisləri festival üçün hazırlanan Xarı Bülbül maketləri üzərinə köçürüb. Dünyaya mühüm ismarıc verən əsərlər hazırlayıblar. Layihənin əsas məqsədi müxtəlif ölkələri təmsil edən sənətkarlar vasitəsilə 30 ilə yaxın müddətdə işğal altında olan ərazilərimizdəki dağıntının miqyasını, tarixi abidələrimizə, milli mədəni irsimizə, mənəvi dəyərlərimizə, təbiətimizə qarşı qəsbkarlığı geniş beynəlxalq auditoriyaya nümayiş etdirməkdir. Elə Zəngilan şəhərində rəssamlarla söhbətləşdik. Onlar əsərlərində nələr təsvir etmək istədiklərini bizə danışdı. Azərbaycanlı rəssam Anar Yolçuyevə də elə iş başında yaxınlaşdıq. O, dayandığımız ərazini təsvir edirdi. Doğru deyirlər, rəssamlıq sənəti incəlik tələb edir. Orada biz rəsimlərə baxanda, hazırlanan maketləri izləyəndə bunun şahidi olduq. Vallahi bu qədər gözəl ölkəmizin yerləri var. 30 ildir gələ bilmirdi, mən heç uşaqlıqda da gəlməmişdim. Yəni, əsasında mən elə bilirəm ki, Avropanın çox yerlərindən, turistik yerlərindən gözəldir. Yaşamaq üçün də yəni ən qəşəng yerlərdən biridir. Demək olar Zəngilan şəhərini mən bir iki küçədir keçə bilirəm bir dəqiqə. Baxdım, əsas məscid idi, sökülmüş məsciddir idi. İnşallah Heydər Əliyev Fondu onu düzəldəcək və məscid də açılacaq. Həm qədim məsciddir, həm məscid, həm şəhərin ortası olub, şəhərin mərkəzi olub. Rəssam Fəridə Həsənli isə Qarabağ xalçalarından ibarət rəsm əsərini təqdim edirdi. Qarabağ xalçalarıdır. Qarabağ xalçalarının 4 növü var. Malıbəyli, Çələbi, Bəhməlli, yerdəki Cəbrayıldandı. Çilim keçən həftə 4 gün işləmişik. Elə keçən həftə ideyanı tapmışdım. Festival Xarı Bülbül Qarabağ aiddir. Ona görə Qarabağ xalçaları işlədim. Daha sonra növbəti müsahibimiz Pakistanlı rəssam Masir Qureyşi idi. O isə müsahibəsində dedi ki, Qarabağda gördüklərimdən çox kədərlənirəm. I am here for painted Qarabağ. Mən Qarabağda keçiriləcək festivalda iştirak edirəm. Həmin rəsim əsərləri üçün buradayam. Dünyanın dörd bir yanından olan rəssamlar Heydər Əliyev Fondu tərəfindən dəstəklənən rəsim sərgisi üçün burada bizimlədilər. Qarabağda baş verənlər üçün kədərliyəm. Bura çox gözəl yerdir, lakin burada baş verənlər olduqca ağırdır. I just want to paint this kind of destruction and Əsərlərimdən birini məhz Qarabağda baş verən hadisələrə həsr etmişəm. Bir daha demək istəyirəm ki, burada olmaq çox gözəl hissdir. İordaniyalı rəssam Valid Altamimi bildirdi ki, mən əsərlərimdə Qarabağı gələcəkdə necə görmək istədiyimi təsvir etmişəm. Təbii ki, Qarabağ indi də gözəldir. Ancaq mən inanıram ki, Qarabağ gələcəkdə bundan daha gözəl olacaq. This is the second time I'll be in Baku, Azerbaijan. Bu mənim Azərbaycana ikinci səfərimdir. Bakıya ilk səfərim burada keçirilən festival əlaqədar olaraq 2 il öncə sentyabr ayında baş tutub. İndi isə rəsm sərgisi üçün buradayam. Mənə məxsus əsərlər mücərrəd xarakterli rəsimlərdir. Öz əsərlərimdə bu ərazilərin əvvəlki zamanlarda və işğaldan sonra necə olduğunu təsvir etməyə çalışmışam. Ukraynalı rəssam Olga Adam isə Azərbaycanın zəngin təbii ehtiyatlarını əhatə edən əsər hazırlayıb. Burada ən qədim 4 rəngdən istifadə olunub. Bunlar süd, qan, torpaq və qızıl rənglərdir. Aşağı hissədə balaca formada Bakı şəhəri təsvir olunub. Arxaya doğru uzanan hörüklər isə Azərbaycan xalqının ruhundan xəbər verir. Sizin geniş neft ehtiyatınız da var və bu neft, süd və qan rəngi ilə qarışaraq gözəl və müasir Azərbaycan dövlətinin yaranmasına gətirib çıxarır. Növbəti dayanacaq isə Qubadlıdır.
Bu məkan həm də ona görə seçilib ki, burada ermənilər ağacları ekoloji terrora məruz qoyublar. Göründüyü kimi, burada ağaclar ermənilər tərəfindən kökündən kəsilib. Burada Yunanistandan olan rəssam Georgios Tahitis'in çəkdiyi əsər bizim diqqətimizi çox cəlb elədi. O, Qarabağda həyatını itirən günahsız körpələri, məktəbliləri təsvir etmişdi. Yes, last year what happened in November and it's totally different to see it right. Bu şəkil Qarabağda yerləşən məktəb haqqındadır. Şəkildə xoş ətraf mühiti, şən və xoşbəxt şagirdləri təsvir etməyə çalışmışam. Eyni zamanda burada keçmişdə nəsə baş verib. Gördüyü kimi bura yalnız hərbi baza kimi istifadə olunub. Burada yerləşən arxitekturalar, binalar dağıdılıb. Bunlar şəkildə təsvir olunmayıb, amma rəsm vasitəsilə bunu ağıllara gətirməyə çalışmışam. Biz Dağlıq Qarabağ haqqında kitablardan oxumuşuq. 30 il öncə baş verənləri, həmçinin ötən il noyabr ayında baş verənləri televiziyadan izləmişik. Lakin bütün bunların canlı şahidi olmaq tamamilə fərqlidir. Televizorla reallıq arasında fərq olduqca böyükdür. Hər şeydən öncə onlar uşaqdılar. Belə olduğu zaman mənim üçün heç bir dini və etnik bir fərq yoxdur. Çünki bu uşaqlar müharibəyə görə məsuliyyət daşımırlar. Çox təəssüf, günahsız insanlar müharibədən əziyyət çəkirlər. Və mən bunu sevmirəm. Qeyd edək ki, əsərlər Xarı Bülbül Musiqi Festivalı zamanı Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycanın mədəniyyət paytaxtı elan olunan Şuşada sərgilənəcək. Gözəl təbiəti və zəngin təbii sərvətləri ilə tanınan qədim bölgələrimizdən olan Qarabağda belə bir incəsənət festivalının keçirilməsi həm də mədəniyyətlər arası dialoqun zənginləşməsinə xidmət edir.